Çünki düşünün, əgər bir küçə sizə hər tərəf reklamlarla dolu bir küçədirsə, bu küçə sizə stres yaşadırsa, siz o küçədən daha tez keçməyə çalışacaqsınız. O küçədən zövq alaraq keçmək istəməyəcəksiniz. Sadəcə o küçəni tez digər tərəfə keçməyə çalışacaqsınız. Dizayn kod nədir? Dizayn kod ümumiyyətlə şəhərin mühitini formalaşdıran, şəhərdə olan bütün reklam lövhələrini, insanların rahatçılığını təmin edən, kiçik memarlıq formalarının rənglərini, ümumiyyətlə bütün bu mühiti formalaşdıran anlayışa dizayn kod deyilir əslində. Bakıya ilk dizayn kod anlayışı, yəni adı dizayn kod adı ilə olmasa da, amma Bakıda ilk dizayn kod anlayışı 19-cu əsrdən formalaşmağa başladı. Çünki 19-cu əsrdə artıq burada bir Şamaxı zəlzələsindən sonra Bakı quberniyası adını aldıqdan sonra Bakı artıq bir mərkəz idi və Bakıda içəri şəhərdə küçə adları belə yox idi. Yəni artıq küçə adları formalaşmağa başladı, bir baş plan formalaşmağa başladı. Ümumiyyətlə buna Bakı Duması nəzarət edirdi. Bakı Duması da seçkili mer, bugünkü seçkili mer institutunun əslində 19-cu əsrdə olan bir alternativi idi, belə deyək. Və ümumiyyətlə bütün o zaman tikilən binalar Bakı Dumasının qərarı əsasında tikilirdi və Bakı Duması buna qərar verirdi. Hətta o zamanlar tikilən binaların fotolarına belə baxsaq, o binaların fasadlarındakı reklamların şriftləri Bakı Dumasının ümumiyyətlə məclisindən keçməsə ona icazə verilmirdi. Bu daha sonralar Sovet dövründə də Bakının yenə də bir vahid dizayn kodu olmasa da, amma buna riayət olunurdu, buna nəzarət edilirdi. Sovet dövründə biraz sistem başqa idi ümumiyyətlə. Çünki sifarişçi də dövlət idi, layihəçi də dövlət idi, o məkanları istifadə edənlər də yenə dövlət idi, belə deyək. Ancaq bu müstəqillik dönəmində biraz fərqli cür inkişaf etdi. Çünki iqtisadiyyat dəyişdi, iqtisadiyyata yanaşma dəyişdi, özəl biznes formalaşdı və təəssüf ki, Bakının bir vahid dizayn kodu olmadığına görə bu biraz xaotik şəkildə inkişaf etməyə başladı. Bugün Bakıda bunun fəsadlarını, çox ağır nəticələrini görürük. Bütün bu problemlər əslində bizim həyatımızın bir hissəsidir. Çünki həmçinin şəhər, yaxşı şəhər insanı formalaşdırır. Churchillin bir sözü var idi. Churchill deyir ki, ilk öncə biz binaları tikirik, şəhəri formalaşdırır, sonra o binalar insanları formalaşdırır. Biz yaxşı şəhər formalaşdırmalıyıq ki, yaxşı insanlar da formalaşsın. Yaxşı mühit yaratmaq üçün də ilk öncə şəhərin vahid dizayn kodu olmalıdır, bu mütləqdir. Niyə bu cür inkişaf etdi? Çünki bizim xaotik şəkildə inkişaf edən iqtisadiyyat, biznes filan bu şeylər həmin bu reklam sektoruna da öz təsirini göstərdi. Şəhərdə Bakının vahid dizayn kodunun olmaması ilk öncə ən problemli məsələ tarixi binalara ziyan vurmağa başladı. Tarixi binaların pəncərələri dəyişdirilməyə başladı. Yəni binanın fasadlarına kondisionerlər, ümumiyyətlə bütün bu aqreqatlar falan asılmağa başladı. Çünki vahid dizayn kodu yoxdur Bakıda. Həmçinin yeni tikilən binalarda da. Yeni tikilən binalarda yenə də şəhərin vahid dizayn kodu olmadığına görə daha çox biznesmenlər düşünür ki, reklamları nə qədər böyük olarsa o qədər daha cəlbedici olar. Amma bu qətiyyən belə deyil. Şəhərin siması itdikdən sonra, çünki o biznesmenlər belə deyək, kapitalist mövqedən yanaşdıqlarına görə yalnız öz bizneslərini düşünürlər və düşünürlər ki, mənim reklamım nə qədər böyük olsa o qədər cəlbedici olacaq. Qətiyyən belə deyil. Reklam lövhələri, binanın arxitekturasını pozmamalıdır. Hətta yeni tikilən binalarda belə, memarlar əmin olmalıdır ki, bu gün məsələn bizim layihələndirdiyimiz binalar gələcəkdə şəhərin bir simasını formalaşdıracaq. Şəhərin simasızlaşdırmayacaq da, belə deyək. Amma biz bunlardan əmin deyilik. Mən bir memar kimi bundan əmin deyiləm. Çünki biz bugün hətta ən yaxşı belə bina layihələndirsək, o binanın
yəni reklam yerləri əslində düzdür. Burada memarlar özü öncədən düşünməlidir bu detalları. Reklam lövhələrinin yerlərini, harda asılacaq, onların rənglərinə qədər özləri düşünməlidir. Amma bunu düşünərkən Avropada bu dataları bələdiyyədən götürürlər. Məsələn, bu ərazidə siz bir bina layihələndirirsinizsə, reklam lövhələrinin hündürlüyü nə qədər olmalıdır, şriftlərin hündürlüyü nə qədər olmalıdır, fonun rəngi necə olmalıdır və memar bu dataları götürdükdən sonra artıq öz binasında rahatlıqla tətbiq edə bilir bunu. Təəssüf ki, bizdə belə deyil. Yəni binanı layihələndirdikdən sonra onun üzərinə necə reklam vurulacaq, ümumiyyətlə kim nə istəyəcək asacaq. Yəni bunlar da yenə də həmin o binanı da xaotik vəziyyətə gətirir. Və bütün bunlar ümumilikdə yəni bir xaotik görüntü yaratdığına görə insanlarda stres yaratmağa başlayır. Bunun yəni terminoloji adı odur ki, yəni görüntü kirliliyi yaradır şəhərdə. Bu da bizim həyatımıza yəni təsir edən ən böyük amillərdəndir. Çünki düşünün, əgər bir küçə sizə hər tərəf reklamlarla dolu bir küçədirsə, bu küçə sizə stres yaşadırsa, siz o küçədən daha tez keçməyə çalışacaqsınız. Yəni siz o küçədən zövq alaraq, yəni o küçədən zövq alaraq keçmək istəməyəcəksiniz. Sadəcə o küçəni tez digər tərəfə keçməyə çalışacaqsınız. O böyük reklamlar da sadəcə sizə saniyəlik, dediyim kimi, stres yaşadacaq bir reklamlar olacaq. Amma şəhərin siması formalaşdıqca Bakıya və həmçinin digər şəhərlərə də, yəni turist axını olduqca, hətta yerli sakinlər belə, yəni o küçədən keçərkən memarlıqdan, ümumiyyətlə o mühitdən zövq aldıqca, yəni onların mağazaları daha cəlbedici olacaq. Bugün bilirsiniz, yəni reklam dünyası belə daha çox virtualdır. İnsanlar adətən özlərinə xoş gələn binaların fotolarını çəkib paylaşırlar və yaxud həmin binaların önündə şəkil çəkib paylaşırlar. Yəni bu şəkilləri çəkib paylaşmaqları belə, çünki insanlar düşünür ki, mənim bir dostum yəni foto çəkib paylaşıbsa, yəni deməli buranı bəyənib ki, paylaşıb da. Yəni bəyənmədiyi bir fotonu niyə paylaşsın? Bəli, bu şəhərin mühiti, yaxşı bir mühit formalaşdıqca, yaxşı arxitektura hiss olunduqca, onların biznesləri daha cəlbedici olmağa başlayacaq. Yəni bunun üçün böyük reklamlara ehtiyac olmayacaq. Bunu da bu bizim biznesmenlər, ümumiyyətlə bu mağaza işlədənlər, kafe, restoran, ümumiyyətlə bu bizneslə məşğul olanlar Avropa nümunələrinə baxsalar zaten görəcəklər. Yəni bu inkişafı zaten görəcəklər. Bizə niyə, məsələn, Avropanın bir çox şəhərlərində biz gəzərkən düşünürük ki, sanki orta əsrlərə düşmüş kimi özümüzü hiss edirik. Sanki biz yəni o ab-havanı hiss edə bilirik. Biz Bakıda niyə bunu hiss edə bilmirik? Çünki Bakının dizayn kodu yoxdur. Bakının dizayn kodu olması üçün məncə ilk öncə əslində ən əsas problem yəni institusional problemdir. Yəni Bakının vahid bələdiyyə sistemi yoxdur, seçkili mer və seçkili bələdiyyə məclisi yoxdur. Çünki bu məsələlərə adətən bütün Avropa şəhərlərində bələdiyyələr qərar verir və bələdiyyələr formalaşdırır bu dizayn kodları. Dizayn kod elə bir şeydir ki, hər bir şəhərin simasını özündə ehtiva edir. Yəni biz Bakını necə görmək istəyirik ümumiyyətlə? Biz insanlara, bütün dünyaya Bakını Bakı olduğu üçün sevdirməliyik. Məsələn, siz fikir versəz, Bakının küçələrində Parisdən gətirilmiş köşklər və yaxud Londondan götürülmüş telefon budkaları və yaxud hətta bizim mərkəzi küçəmiz olan Nizami küçəsində belə İstanbuldan kopyalanmış hansısa o küçə ticarətləri filan var. Düzdür, onu hansısa bir formaya salmaq istəyir, amma bunlar hamısı imitasiyadır. Yəni Bakıya məxsus olan bir şeylər deyil və Bakının simasını formalaşdırmır. Çünki yenə də Bakının dizayn kodu yoxdur. Amma bunu necə həll etmək olar? Bakını həmçinin bu bizim şəhərin arxitekturasında da özünü göstərir. Bəziləri Bakını Dubaya bənzətmək istəyir. Hətta bəzi blogerlər filan gəlir Bakını, yəni Qafqazın Dubayı filan adlandırır. Əslində bu bir memar olaraq mənim üçün bir utanc verici bir şeydir. Yəni Bakını biz dünyaya dediyim kimi Bakı olaraq çatdıra bilməliyik. Bakı əslində unikal şəhərdir. Çünki Bakının hətta bir çox Avropa şəhərlərindən fərqi odur ki, Bakının şərq keçmişi var içəri şəhər kimi. Bakının burjua dövrü var, Bakının Sovet memarlığı var və Bakının müstəqillik dövrü var, müstəqillik memarlığı var. Müstəqillik dövrünün memarlığı var. Dizayn kodun əslində
yəni bir neçə formaları var. Daha sərt tətbiq olunan, məsələn, İçəri şəhərdə biz daha sərt dizayn kod tətbiq edə bilərik. Hətta şriftləri belə, onun fonları, rənglərini belə RAL kodlarla seçib, yəni ondan kənara çıxmamaq şərti ilə. Çünki İçəri şəhər elə bir yer ki, ən tarixi yeridir Bakının. Onu maksimum şəkildə qoruya bilməliyik. Daha sonra bizim 19-cu əsr, 20-ci əsrin əvvəllərində inkişaf etmiş o burjua memarlığını qorumaq üçün. Çünki dizayn kod ancaq reklam lövhələrini tənzimləmək üçün deyil. Yəni o binaların fasadlarındakı pəncərələrdən tutmuş, qapıların detallarından tutmuş, yəni dam materialına qədər ümumiyyətlə hər bir şeyi, yəni qoruya bilən bir anlayışdır. Yəni dizayn kod olmadıqca bizdə bəzən belə düşünülür ki, filan bina dövlət tərəfindən qorunur, reyestrə salınıb, amma binanı qorumaq təkcə o binanın daşını qorumaq deyildir. Həmçinin o binanın detallarını, pəncərələrini ümumilikdə qoruya bilməkdir. Bu şərtlərə əməl edilmədikdə artıq o binanın tarixi ab-havası qalmır. Çünki müxtəlif rəngli pəncərələr qoyulur, qapılar dəyişdirilir, metal qapılar qoyulur və o tarixi ab-hava itməyə başlayır getdikcə. Dizayn kod həmçinin yəni küçənin örtüyünə qədər, yəni hətta bəzi məsələn bir tarixi küçədirsə, orada yəni bu artıq dediyim kimi, yəni o şəhərin dizayn kodunda detallı şəkildə qeyd olunur. Yəni tarixi küçələrdə küçəni bu gün istəyirik daşı sökək, ora asfalt vuraq. Yəni bu şeylər olmamaq üçün, bu şeylərin baş verməməsi üçün mütləq, yəni yenə də şəhərin dizayn kodu vacibdir. O mühiti yəni biz hiss eləyə bilməyimiz üçün bu vacibdir. Yəni dizayn kod olmadığına görə biz bu şəhərdəki nə İçəri şəhərdə, nə bu bizim burjua dövrünün, yəni burjua dövrünün memarlığında biz o ab-havanı təəssüf ki, hiss edə bilmirik. Bura təbii ki, küçələrdə olan nişanlardan tutmuş, yəni həmçinin şəhərdə olan küçə mebelləri, şəhərin işıqlandırılması. Biz bu gün fikir versək Bakıya, bir çox yerlərdə klassik fənərlər asılır. Bir çox yerlərdə ümumiyyətlə tam müasir bir fənərlər qoyulur, küçə fənərləri və yaxud da ki, müxtəlif həyətlərdə skamyalar olsun. Küçələrdə müxtəlif skamyalar qoyulur. Yəni şəhərin hansısa bir parkında başqa bir cür skamya, digər bir yerində tamam başqa cür bir skamya. Stilistika fərqli ola bilər, amma yəni dizayn kod elədir ki, o materialları, onun rəngini, bir çox şeyləri yəni özündə ehtiva edir və vahid bir görüntü kimi insanlara çatdırır və şəhərin ümumi bir siması formalaşır. Bu gün Bakının siması ona görə itirilib ki, Bakıda vahid bir dizayn kodu yoxdur və bu artıq itirilməyə başlayır. Kim necə istəyir reklam lövhələri asır, kim necə istəyir skamyalar qoyur. Hətta yol nişanları belə, yəni istənilən yerə qoyulur, istənilən tərzdə qoyulur. Onun ölçüləri belə, yəni bu qədər böyüklükdə reklam lövhələri qoymağa belə ehtiyac yoxdur. Bakıda dizayn kod tətbiq etmək, yəni əslində heç də gec deyil. Bunun üçün amma institusional dəyişiklik olmalıdır. Nəyə görə? Çünki bizdə Bakıdakı olan bir çox qurumlar arasında, yəni bürokratik əngəllər var. Bakı şəhər icra hakimiyyəti bir şeyə nəzarət edir. Bakı Nəqliyyat Agentliyi digər, məsələn, yol nişanlarına nəzarət edir. Reklam agentliyi, Bakı şəhər icra hakimiyyətinin tərkibində olan reklam agentliyi bu reklamların ölçülərinə sadəcə nəzarət edir. Çünki Bakının dizayn kodu olmadığına görə, yəni buna detallı nəzarət də mümkünsüzdür. Digər bir qurum, məsələn, Şəhərsalma Arxitektura Komitəsi binaların formasına, arxitekturasına nəzarət edir. Və bu bürokratik əngəllər Bakının vahid dizayn kodunun formalaşmasına, hətta dizayn kod formalaşsa belə, bu yəni Bakının dizayn kodu detallı şəkildə işlənsə belə, bunun tətbiqi çətinləşməyə başlayır. Bunun üçün vahid bələdiyyə sistemi mütləq vacibdir. Artıq Bakı həmçinin bizim Azərbaycanın Avropa Şurası qarşısında öhdəliyi də var. Yəni ən azından biz paytaxt şəhər olaraq seçkili mer institutuna keçməliyik. Və bunu da qeyd edim ki, Bakı ümumiyyətlə Azərbaycan yeganə ölkədir ki,
hələ də seçkili Avropa Şurası ölkələri içində hələ də seçkili mer institutuna keçməyib, təəssüf ki. Amma biz bunu artıq mütləq keçməliyik, buna keçid etməliyik ki, biz dizayn kodu, yəni işlənilsə belə bunun tətbiqi mümkünləşsin.